Salam, hörmətli izləyicilərim. Bu gün sizə belə bir naxışın toxunmasını istəyirəm göstərim. Bu da elə bil 2 3 ilməkdən 3 3 yığırıq da ilməkləri. İlə 2 də kənar ilməyə yığırıq. Sapımdakı 100 qramlıq 400 metrəlik sapdır. Toxunması çox asandır. Jilet, jaket, sviter, nə istəsəz toxuya bilərsiniz. Papağa, uşaq üçün, böyük üçün. Bunun üçün belə bir sapımı götürürəm. Eyni ilə həmin sapdandır. Milimin üstünə yığıram qısa formada. Bura 1-20 ilmə yığacağım. 2-3-4 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20 ilmək. 20 ilmək toxunmaq üçün bəs eləyir. Bu sapımı da kəsirəm. Bu da maneçilik eləməsin. İndi bu yüzdən hamısını təs toxuyuram. Kim istəyir, rezinka da toxuya bilər. Mən rezinka toxuyan deyiləm, ilməkləri hamısını, bura düz üzüdür, düz üzündən hamısını təs toxuyuram. Bir sırada arxa üzdən təs toxuyuram. Rezinka hissəsini belə də toxuya bilərsiniz. 5-6 sıra toxuyandan sonra 1-3-4 sıra düz üzdən, 1-3-4 sıra da tərs üzdən toxuyandan sonra hər iki üzdən tərs toxuyur. Ondan sonra bunu rezinka əvəzi də toxumaq olur. Yəni, yaxşı qalır, pis qalmır. Birincini götürürəm, bu kənar ilməkdir. Bir tərs. Buradan bir düz götürürəm ilməyin içindən. Birini artırıram. Sonra bu ikisindən birini çıxardıram. Yenə bir tərs toxuyuram. İlməyin içindən götürürəm. Bir artırma eləyirəm. İkisinin içindən biri. İki ilməkdən üç ilmək olur. Yenə bir tərs. Yəni, bu ilməyi içindən götürdüm, birini artırdım, sonra ikisini içindən götürdüm. Yenə bir tərs. Yenə bu ilməyi içindən götürürəm, çıxartmıram, mildən artırıram, sonra yanındakı ilməyini bir yerdə ikisini içindən çıxardıram. Bir tərs. Yenə bu ilməyi içindən çıxardım, bir artırma elədim, sonra yanındakı ilmənin, iki ilmənin içindən çıxardım. Yenə bir tərs. Yenə də bu ilməyi içindən çıxardım. Bir artırma elədim. Yanındakı ilmənə ikisini içindən çıxardım. Bu da kənar ilməkdir. İndi arxa tərəfdən yenə
tərsləri tərs toxuyuram. Bu ilməni buradan. Götürürəm. Sonra bu ikisini bir yerdə toxuyuram. İlmələrin sayı düz olsun. Sonra bir düz. Yenə bu ilməni götürdüm. İkisini bir yerdə götürdüm. Yenə bu düzü düz toxudum. Bir tərs götürdüm. Bu ikisini bir yerdə. Artırdığımla o birisi ilməni bir yerdə götürürəm. İki ilmədən üç olmuşdu. İndi yenə bu izdəvları düzəltdim. Sayı düz oldu. Yenə bir düz, bir tərs götürdüm. İkisindən birini çıxardım. Kənarı da toxudum. Bu düz üzdə yenə kənar ilməni götürürəm. Toxunmadan tərs toxudum. Yenə eyni şeyi təkrar edirəm. Birini çıxardıram, birini artırıram. İkisindən bir ilmək çıxardım. Yenə bir tərs. Yenə bu ilmədən götürdüm. Bir artırma elədim. İkisindən bir dənə çıxardım. Axıra qədər eyni, heç bir dəyişiklik olmur. İki sıradan əmələ gələn bir naxışdır. Bir tərs. Düzü götürdüm, bir artırma elədim, ikisini yanındakı ilə bir yerdə ikisini içindən çıxardım. Yenə bir tərs. Düzün içindən çıxardım, birini artırdım, ikisindən bir dənə çıxardım. Yenə bir tərs, bunu çıxardım, ikisindən bir dənə. Biraz toxuyandan sonra naxış qəşəngdir görsənir. İndi arxa tərəfdən də bir sıra toxuyuram. Kənarı götürdüm. Bir bunu götürürəm, birin, bu ikisindən bir dənə götürürəm. Yenə düzü düz toxudum. Yenə bu ilməni birin götürürəm, üç ilməkdir. İkisindən də birin. İlmələrin sayı düz olsun deyə. Düzü toxudum. Yenə bu tərsini toxuyuram. Bu iki ilməni ikisindən bir dənə çıxardıram. Axıra qədər formada toxuyuram. Yenə düzə toxuyuram. Bir tərsini toxuyuram. Bu ikisini bir yerdə. Birini toxudum tərsi. Bu ikisini bir yerdə. Düzə toxudum. Kənar ilməni də belə toxudum. Heç bir dəyişiklik olmur. İki sırada da əmələ gələn bir naxışdır. Sağ olun, gələn videomda görüşənə qədər.